istəyirəm. Bir sual bax, ümumiyyətlə maraqlıdır. Siz dediniz ki, əvvəl imtihan mərhələsi, sonra müsahibə mərhələsi və s. və eyni proses MİQ-də də var da. Bəli. Bəs onda MİQ imtihanından keçən müəllim niyə 5 il köhnə əmək qalmalıdır? Hələ nəzərə alsaq ki, o sertifikasiya imtihanı, onun imtihanı sertifikasiya imtihanına daha çətin olur. Yəni bir də orada bir boşluq var. Bax, o mənə maraqlı, çünki həmişə bunu deyilə, müəllim, bəs biz getdik işə düzəldik, mən 5 il gözləməliyəm ki, nə vaxt mənim sertifikasiya vaxtım çatacaq, amma gəlin razılaşaq, o yüksək balından keçib də.